Kanalımıza müraciət edən Aynur Heydarova bildirir ki, ağır şəkərli diabet xəstəliyindən əziyyət çəkir və bunun səbəbiyle ayağı amputasiya edilib. Deyir ki, həyat yoldaşı Masazırdakı Zəngilan məktəbində tar müəllimi işləyirmiş. İşlədiyi məktəbin direktoru Yeganə Vəliyeva ilə arasında anlaşılmazlıq baş verib. Vətəndaş iddia edir ki, məktəb direktoru müəllimlərin maaş kartlarını alıb və rüşvətxorluqla məşğul olub. Rafiq Heydərov bu iddiaları sübut edəcək səs yazılarına sahib olduğu üçün Yeganə Vəliyeva tar müəlliminə hədi qorxu gələrək 25 min vəsaiti təhvil alması ilə bağlı sənədə qol çəkdirib. Daha sonra haqqında cinayət işi başladılan Rafiq Heydərov varlığından xəbərsiz olduğu məbləğ üçün 6 il həbs cəzasına məhkum edilib. Üzərində gəzdirdiyi səs yazmalar olan disklərin isə hələ də harda olduğu barədə məlumat yoxdur. Xəstə və çarəsiz qalan Aynur Heydarov isə kanalımız vasitəsilə bütün aidiyyatı qurumlara müraciət edir. Təfərrüatlar video reportajda. Mən Heydar və Aynur, Salih qızı, Hövsən qəsəbəsində, həyat evində tək qalıram. Tək başına, övladım da yoxdur, üzr istəyirəm sözümə görə. Sol ayağım amputasiya olunub şəkərdən, ağır şəkər xəstəsiyəm. Sağ ayağım da baş parmaq kəsilib şəkərdən, gözdən də əllə birinci qurub, gözlərim də yaxşı görmür, köməyim yox, baxanım yox, çox əziyyət çəkirəm evimdə, Hövsanda yəni tək qalıram, köməyim yoxdur, yəni köməyim yoldaşım idi, yoldaşım da haqsız yerə tutublar. Bir də özüm də böyrəkdən də biraz xəstəyəm, vaspalyanım güclü var, malicə almalıyam, köməyim yoxdur, pensiya baxan adamam, gətirənim də yox. Yoldaşımı da tutmaq məsələsi də ki, belədir ki, mənim deməli yoldaşımı Yeganə Vəliyeva, Yeganə xanım Zəngilan məktəbində, Qaçqılar məktəbində, Masazırda müdürdür. Sizin yoldaşınız da orada? Orada tar müəllimi işləyir. Əvvəldən Yeganə xanım mənim yoldaşımla yola getmədi, prinsipləri oldu. Səbəb də odur ki, mənim yoldaşımın bir də uşağını əlindən aldı. Dərs dediyi uşağın əlindən aldı. Çünki mənim yoldaşım səhər işinə gedib, işindən evinə gələn adam idi. Yəni, hər zamanda işində necə lazım uşaqlarına dərsdə öyrədirdi. Yəni, Yeganə xanım bu uşağın birini əlindən alandan sonra yoldaşımla prinsipə düşdü. Mənim də yoldaşım. Bunların Yeganə xanımın, Raya xanımın səs yazmalarını, burada Günnaz xanım da var, bunlar hamısı əlbirdilər, bu üç nəfər, Novruz müəllim də, bax, bunlarla məhkəmədə də bunlara tərəf danışdı. Bunlar əlbir olub, mənim yoldaşıma tələ qurdular, Namiqi. Səbəb də o idi ki, mənim yoldaşım bunların səslərini yazıb disklərə, diskin birini, deməli, dövlət binası var şəhərdə. Namiq Qulamova, mənim yoldaşım özü şəxsən diskin birini aparıb təqdim edir Namiq Qulamova. Ki, bəs Yeganə xanımın tədbir götürülsün də, bəs pullarımızı alır, deyir, mənə deyir, gətir maaşımı ver, maaşımı deyir, gətir ver mənə. Yoldaşım deyir, mənim evdə xəstəm var, şikəst xəstəm var, deyir. Bəs mən maaşımı verim sənə, evdəkini mən deyir, nətər dolandırım. Budur haq. Bir qadın ki, 150 mini maşın sürür, hansı pulla, bəyən müəllimələr nə qədər maaş alır ki, bu 150 mini maşın sürür, 4-5 yerdə evi var, hansı pulla? Mənim yoldaşımın, Allah şahidimdir ki, bax, xalqıma deyirəm, bax, vallah billah, Allah şahidimdir. Mənim yoldaşımın kartını belə əlindən almışdı. Yoldaşım dolana bilmirdi, maaş az idi deyə, gedib daş sexində işlədi. 2 il, 7 min Yeganə xanım pulunu yedi. Hələ tək yoldaşımı deyirəm, nə qədər müəllimələrin pulunu, kartlarını alıb, yiyib. O 4-5 dənə ev hardandı, hamısı yazıq, kasıb, küsubun kartın pullarıdır da. İndi də 68 yaşında Yeganə xanımı çıxartdılar, daha yığdığını yığıb da, daha niyə otursun ki orada, daha bəsdir də. Birinci günü mənim yoldaşım səhər-səhər evdən çıxdı ki, gedirəm. Dedi, Namiq gələcək Bərdədən, insan gələ düz danışsın. Dedim, laf yaxşı, dedi, Namiq ilə görüşəcəm, ola bilə biraz axşam gec gələm, dedim, eyim yox. O üçün bu getdi, getməklə axşama yaxın bir də eşitdim ki, bu adam tutulub. Sən demə, deməli, Yeganə xanım Namiqlə Namiqi Günnazın vasitəsi ilə, Günnaz xanımı bu dəqiqə tutublar, təzəliyindən 3 dənə müəllimə şikayət elədi, o dərsini aldı, qurbanım Allah, heç kim cəzasız qalmır, Allah böyüdür. Günnaz xanımı Bərdədən
Bərdədə o müdür də orada. Ya müdür də, ya müdür babiri. Yəni orada işləyir. Namiqi Günnazın əli ilə gətirirlər Bakıya. Əvvəldən qurma olur. Gətirirlər Namiqi Bakıya. Deməli Yeganə xanım, Günnaz xanım, bir də Raya. Novruz müəllimlə bunların əl birdir. Gətirirlər, burdan da yoldaşım gedir, oturur maşına. Deməli buna qol çəkdirir, 25 min qol çəkdirir. Ona çəkdirənə deyir ki, əgər çəkməsən, mən səni deyir, tutdur, işdən çıxartdıraram, belə eləyərəm, hədə qorxu. Daha bir söz də deyim, də bağışlayayım, bax, indi yadıma düşür. Bununla, deməli, maşına oturmamışdan qabaq, mənim yoldaşım yuxarıya, regionaldan yoxlanış gəlir. Ora ərizə yazır, şikayətnamə yazır ki, burada rüşvətxorluq baş alıb gedir bu məktəbdə. Yəni, müdür millətin, müəllimlərin pulunu yiyir. Regionaldan da yoxlanış gəlir. Yeganə xanım qayıdıb mənə yoldaşıma deyir, indi hədə qorxu ilə gəlib də, Yeganənin əlində pul var, pulla hamısını çeyləyir. Yəni, işini həll eləyir də, belə çıxır da, başqa bunun yolu yoxdur. Deyir ki, Rafiq, sən məndən şikayət eləmə regionala. Mən deyir, sənin uşağın da, uşağı da təhvil verəcəm. Yəni, tələbəvi də deyir, təhvil verəcəm. Sənin, mənim yoldaşımın dərs saatini də azaldır. Deyir, dərs saatini də çoxaldacam. Yoldaşımı aldadır. Aldadır, bu da deyir, hə, yaxşı. Amma səhv eləyir, gərək şikayətini eləyərdi. Nəsə, yeganəyə inanıb, dedi, insandır da, inanıb, şikayət eləmir. Amma regionaldan ora yoxlanış gəlir. Da, bu da deyir ki, hə, şikayət eləmirəm. Heç nə demir də. Bunlar gedəndən sonra yeganə yenə öz bildiyini elir. Yeganə mənim yoldaşımı aldadır. Qolu çəkir. Yenə də mənim yoldaşım o pulu əlinə alsaydı, deyərdim ki, hə, pula görə qol çəkib də ki, pulu alsın. Mənim yoldaşım Allah şahiddir. Maşından düşür, gedir. Riskin də ikisi onun olur üstündə, pencəyində. İkisini də Cavid Əhmədov, müstəntiq, onun üstündə o iki dənə diski götürür. İndi bu dəqiqə o disklər ortada yoxdur. Yoxdur. Çünki Yeganə xanım onları pulla satın alır. İlham Mahmudovu pulla satın aldı. Kim? Mən Allahdan başqa heç kimdən qorxmuram. Kim deyil, hakim. Cavid Əhmədovu pulla satın aldı. Janna xanım vəkillik elədi mənim yoldaşıma. Desən, dövlət vəkili idi. Onu da Yeganə xanım pulla satın aldı. Yəni, hər şey pullandı. Yəni, bu qadını bir adam durdurmayacaq, görəsən. Heç kim durdurmayacaq görəsə də, belə də olmaz axı. Mənim yoldaşım tutuldu, mən qalmışam belə bu vəziyyətdə 2 ildir burada əziyyət çəkirəm. Bəli. Mənim yoldaşım 2019-cu mayın 27-si, 2 il bundan qabaq mayın 27-si səhər işə gedəndə savunçuya. Onu çağırıblar, Şamaxinski tərəfdə tutublar. Tələ qurulub, əvvəldən tələ qurulub. Yeganə xanım hamısını pulla işini həll edib. Mənim yoldaşım adam öldürməyib. Mənim yoldaşımın işini verdilər ağır cinayətə. Niyə? Adam öldürüb, adam bıçaqlayıb, narkotik cibində tutublar, eyniyib. Bir məhduba görə 25 min pula qol çəkib deyə o da tələ qurulub. Məcbur ona qol çəkilibsə, mənim yoldaşıma ağır cinayətə niyə verilməli? Nə edib yoldaşım? 6 il yarım mənim yoldaşıma iş kəsildi, xanım. Namiqədə 6 il. Sonra apellyasiya məhkəməsində Namiqdən bir il keçdilər ki, iki övladı var. Yoldaşımdır, mənim vəziyyətimə görə yoldaşıma da yarım il keçildi, kəsdilər. 6 ildə 2 ili yatır boş-boşuna. Yeganə xanım bu dəqiqə çıxıb işdən, keçən yaydan eşitmişəm ki, çıxıb, bilmirəm, amma çıxmanı çıxıb. Amma mənim yoldaşım Namiq, 2 dənə cavan adam orada əziyyət çəkir. Biri Qaradağda, biri də Bakıda. Niyə? Qaradağda 13-cü cəza evində. Mən yoldaşıma pasılta belə göndərə bilmirəm. Heç nə eləyə bilmirəm. Öz köməyim yox. Baxalım yox, yemək pişirəlim yox, evim yıxsirəlim yox. Evimdə baxın görür, 2 ildir nə güldədir. O günü yıxılmışam, hamama girib əllərimi yurdum bu vəziyyətdə bitər. Mən oradan çıxandı, yıxıldım yerə, qolum sıyrıldı. Biz vəziyyətdəyəm. Belə qalıram tək. Allahdan başqa başım üstündə heç kim yoxdur, xanım, yoxdur. Yəni, mən xalqımdan xahiş edirəm, mehriban xanımdan xahiş edirəm, yalvarıram.
bir vətəndaş kimi xahiş edirəm. Mən şəkər, ağır şəkər xəstəsiyəm. Mənim yoldaşım bu qapısı açılsın, haqsız yerə tutulub, Namiqdə, Rafiqdə. Çünki günahkar burada yeganə xanımdır, pulu var əlində. Yəni, pul var deyə kasıbı vurub öldürməlidir. Mənim yoldaşım tutulmamışdan qabaq yeganə xanım onu öldürməyi də istəyib. Budur haq ədalət. Əgər bir insan kasıb olursa, imkanlı adam onu öldürməlidir, onu yıxmalıdır, baltalamalıdır. Niyə? Axı, mənim yoldaşım heç kimin cibinə girməyib, heç bir şey pis şey eləməyib, işinə gedib, işindən evinə gəlib, uşaqlara da dərsin, necə lazımdır öyrədib. Gelib, bax, oradan soruşsunlar, hansı bir valideynlər soruşsunlar ki, bu Rafi nətər dərsi, nətər keçib uşaqlara, müəllimlər var idi, məktəbə gəlməyiblər, dərs keçməyiblər. Sadəcə kartları yeganə xanım yiyib talanlayıb o məktəbi. Amma hökumətin bundan xəbəri yoxdur. Yeganə xanım onu tək yiməyib, yuxarıda da kimlənsə, 51-dir. Çünki mənim yoldaşım diskin birini aparıb Namiq Qulamova təqdim edəndə deyib ki, yeganə xanımın barəsində ölçü götürürüm. Deyib ki, hə, narahat olma, ölçü götürərik. Niyə götürülmədi bəs? Hə? Niyə? Da elə çıxır ki, yeganə xanım onu da pulla həll eləyib, hə? Belə çıxır da. Deməli, birinci qabaqda pul mu rol oynayır, hə? Allahım, Allah şahidimdir ki, bax, xalqıma xahiş edirəm. Ölüb o dünyaya gedəcək, 2 metr kəfən aparırıq, başqa heç nə gəlin, düz olaq. Haqsız yerə tutulub bu adamlar. Mənim yoldaşıma 6 il yarım oktyabrda iş verildi. 24-də, indi kimi də yadımdadır. Noyabrın 24-də mənim qaynanam rəhmətə getdi, ürəyim partladı, oğlumun dərdindən. Olsa mənim də ölməyimə az qalıb, da sürünürəm evin içində. Da bundan ölüm nə qədər nətər ola bilər. Ölüm bundan yaxşıdır, valla. Neyim? Yenə deyirəm, mənim valla, əgər yoldaşım adam öldürsəydi, deyərdim ki, hə, bu cəzasını çəksin o 6 ili. Axı, mənim yoldaşım adam öldürməyib, adam bıçaqlamayıb, bir araşdırsınlar ki, bir məktuba 25 min manata qol çəkən adamı 6 il yarım iş verilir. Zaten burada başqa bir şey var. Əgər mən o 25 mini alsaydım, bax, siz şahidsiniz, bax, evimi də bir dənə çəkərsən, görsünlər nə vəziyyətdəyəm. Mən o 25 mini alsaydım, mən bu vəziyyətdə olardım, mən bu dəqiqə gözdən 2 ildə əliləm. Mən burada oturmuşam, keçən yanvarda getdim icraya, icranın bu Hövsanın icra hakimiyyətinin yanına getdim, Əziz müəllimin yanına. Getdim, yalvardım, xahiş elədim, keçən yanvar ayında dedim, xahiş edirəm, mən ortada qalmışam, mənim köməyim yox, baxanım yox, vəziyyətim pisdir, evim də pis gündə, remontsuz, zatsız, özüm də malicə zada, həkimə zada ehtiyacım var. Əziz müəllimləri narahat olma, nə lazımdır, köməkli olunacaq. Orada 2 dənə adamı mənə təqdim elədi ki, bunlar sənə işimi həll edəcək. Bu yanvarda 1 il oldu ki, mənim qapıma nə icra gəldi, nə adamı gəldi, heç kim də gəlmədi. Bələdiyə gedirəm, deyirəm ki, ay bələdiyə, Hövsanın bələdiyəsinə, mənə yardım köməkli elədi, mən birinci qrup əli ilə, mənim ərim türmədədir, gətirənim yox, köməyim yox, pensiyada mən heç eləyə bilmirəm. Qayıdır mənə deyir ki, büdcəmdə pul yoxdur. Yaxşı, büdcəndə pul yoxdur, büdcədə pul hara gedir? Kimincim ilə gedir bəs? Hə? Hala, kənd sovetinə gedirəm, kənd soveti mənə ağıl verir, deyir ki, get deyir, kompüterdə, internetə deyir, kimin başı çıxır, Heydər Əliyev adına, fonduna deyir, məktub yaz, göndər, onlar deyir, pasılka göndərsin bizə, biz də sizə göndərək. Budur haqq, ədalət, budur hökumət, hə? Məndən inciməsinlər, üzr istəyirəm sözümə görə. Yəni, mən hara getməliyəm? Bələdiyənin üstünə gedirəm, bələdiyə deyir, büdcədə pul yoxdur. Kənd sovetinə gedirəm, kənd soveti deyir, bizlik deyil. Məktub yazgılar, çeriz internetə Heydər Əliyev fonduna. Yazıb da göndərdim, hanı? Orucluq bayramı gəldi, birinci qrupam, hanı kömək, hanı yardım? Hə? İcraya getdim, 3 dəfə, 4 dəfə mənim pensiyaya baxan adam, 4 dəfə mənim taksi pulum boş-boşuna gedib, məni içəri buraxmadılar qapıdan.
Dedilər ki, burada icrada dedi, əziz müəllim burada oturmayıb, qəbul yoxdur. Mənə bir nömrə verdilər, xanım. Siz inanırsınız ki, dedi ki, xanım, ev nömrəsidir, damaşni. Dedilər, zəng vur. O nömrəni gəldim mobillə zəng vurdum. Dedi, xanım, bura oteldir. Bax, budur hökumət. Şikəs adama belə qulluq eləyirlər, belə kömək eləyirlər ki, mən burada pensiyamdan kəsib gedib taksiyle gedmişəm ki, icradan kömək istəyim. İcranın orada qapçısı adamı mənə otel nömrəsi verir. Budur haqq ədalət, hə? Mənim evimdə yanında olanda yoldaşım, üzr istəyirəm sözümə görə. Qoy, al, bütün millət bilsin, burada qorxulu bir şey yoxdur, yəni çəkinmirəm də. Mənim yoldaşım evdə yıxışdırıb, evdə pilisos deyib, evdə yıxışdırıb, silib eləyibdir. Mənim belə kömək olub, çox kömək olubdur. Hər bir köməyimi çatdır, bazalığımı eləyib, həyətimi yığışdırıb. Mən evimi yığışdırmağa gücüm çatmır. Yəni, yığışdırmağa da gələn bir yaxşı bir adam çağırasan, ölüsü bir 50 manat pul verməlisən, yığışdırsın, təmizləsin. Mən 50 manat ona verim. Neylə dolanım? Necə dolanım bəs? Birinci qrup pensiyamı alıram, baxa, işini elə bilmirəm, xanım. Bana evimi yığışdırmağa yaxşı bir adam lazımdır, yaxşı bir pul verəsən, gəlib yusun, yığışdırsın, təmizləsin. Amma mənim yoldaşım yanımda olanda, inanın ki, valla, evimi bax silib, süpürüb, pilisosluyub, hər köməyimə çatıb bazarlığımı. İndi mən bu vəziyyətdə, buranın evimin qabağını, qonşularını biri, Mart ayında yoldaşım amnistiyə dedim düşəcək, düşmədi. 3 gün mən dalmadan mənə skoru gəldi başım üstündə. Allahdan başqa heç kim olmadı. Stres keçirdim, şəkər qalxdı, təzik qalxdı, nə günlərə qaldım. Tək başına ancaq əlimi qaldırdım yuxarı, Allahıma yalvardım, Allahdan kömək istədim ki, Allahım, mənə bir şey olmasın. Şükür Allahın köməyinə. Bax, nəfəsim gəlir, salamatam, amma çox çətindir, heç nə eləyə bilmirəm. Hövsanda qalıram tək başına. Mən nə istəyirəm? Xalqımdan, Mehriban xanımdan yalvarıram, xahiş edirəm prezidentimizdən. Çox xahiş edirəm, yalvarıram. Mənim yoldaşımdır, Namiqdir, haqsız yerə tutulub. Hər ikisinin qapısını xahiş edirəm. Qapıları açılsın tezliklə. Yəni, onlar haqsız yerə tutulub. Burada günahkar yeganə xanımdır. Bütün müəllimlərin, müəllimələrin pulunu, kartlarını alıb yiyib. Allah şahidindir ki, düzdür, sübut var idi, disklər idi. Onları da yeganə xanım ortadan yox elədi. Yalvarıram o gözəl insanlara. Xalqıma yalvarıram, nə olar, bir dənə gedib maraqlansınlar ki, mənim yoldaşım 6 il yarım niyə verilib? Bu İlham Mahmudov hakim niyə verib? Nə səbəblə verib? Səbəbi deyim mən sizə, yenə də gedib soruşsunlar. Soruşsalar deyəcəklər ki, qol çəkib də. Amma orada qol söhbəti getmir. Orada yeganə xanım pulla, pulla hər işi görüb, pulla. Ancaq pul. Allaha yeganənə həval eləmişəm. Allah talı ona elə bir dərd versin, elə bir dərd versin. Heç bir insan tapılmasın, ona bir stakan belə su verməsin. Bax, o vəziyyətə düşdü. İnşallah. Yəni, mənim yoldaşım, haqsız yerə, Namiqdə, Namiqin iki dənə balası, bir dənə də yoldaşı, yoldaşı da çox xəstədir. Nə vəziyyətdə qalıb Bərdədə. Mən bunu Allah götürər, Allahım, vallaha Allah bunu götürməz, xalqım, vallaha götürməz. Belə olmaz, bunun qabağı alınmalıdır. Gedib bir yoxlasınlar, yeganə xanım, 150 minlik maşını hansı pula? Deməli, belə çıxır ki, bu 150 minlik maşını bütün müəllimlərin, müəllimələrin kartlarının pulu ilə alıb da. Başqa, heç bir məktəbdə 5.000, 3.000 pul verən var, maaş, yox, yox. Necə ola bilər 150 mini bu qadın maşını sürsün, hə? Necə ola bilər? Hə? Bu qadın Allahdan qorxmur. Yaxşı, bu dünyada qorxmur. O dünyada Allaha nə cavab verəcək? Bir qadın ki, şikəs adam yanına gedir, yoldaşım tutulan günə, kaleska ilə bu vəziyyətdə gedmişəm, ayağına düşmüşəm, yalvarmışam ki, barışıq kağızımı götür. O insan oruc idi həmən günü. Məni oruc tutulan günü, oruc tutduğu günü idi. Allah şahidimdir, yalan deyirəm, bax səhərə sağ çıxmayayım.
Mənə qayıtıb dedi, mən səni götürüb saxlayaram. Mən Rafiqi çeyləmərəm. Niyə? Niyə Rafiq sənə neyir? Rafiqin əlindən uşağı olan sən tələbəsidir. Mənim başqaları kimi məktəbə gəlməyiblər, kartlarını alıb yemisən. Amma mənim yoldaşım isə hər vaxtında gəlib dərsini keçib, uşaqları necə lazımdır, dərs keçib çıxıb gedib evinə. Amma sən isə kartları alıb girmişsən, 2 il mənim yoldaşımın 7000 pulunu kartını girmişsən də, hansını deyim? Allah görür də, Allah görür kim kimə neyinir, Allah gec-tez cəza verir, belə olmaz yeganə, belə olmaz, sən də cəzavı çəkəcəksən, gec-tezi var. Elə bir şey o yığdıqlarımı, o sürdüyün maşınla, elə bir sənə həmişə belə rahat gəzəcəksən, yox, mənim ağım tutacaq səni, mütləq tutacaq ki, sən mənim kimi xəstəni bu hövsanda tək qoydun. 2 dəfə sənin məktəbə gəldim, Zəngilan məktəbinə, masazıra. Mən səni orada tapmadım. Raya xanım mənə başladı ki, belə getdi, elə getdi, hamısı sənə tərəf danışdı. Çünki hamı səndən qorxurdu. Niyə? Sən adam öldürərsən də, zaten adam da öldürərsən, adam da tutub basarsan içəri, da belə çıxdı da. Belədir ki, mənim yoldaşımı da, Namiqi də heç sənə haqsız yerə ikisini də saldım türməyə. Niyə? Nə eləmişdilər sənə? Düzünü açıb tökmək istədilər, sən də imkan vermədin ki, açıb töksünlər ki, sənin pisliklərin tökülər ortaya, hamı bilər. Elə bir sən bilinməyəcək, gecə tezi var, hamı biləcək. Allah böyüdür, bütün millət, bax, mən indi bu çəkilişi eləyirəm, yalvarıram xalqımdan, xahiş eləyirəm. Bir vətəndaş kimi, bir qadın kimi düzgünlüyə baxsınlar. Yəni, mənim yoldaşımla Namiq də haqsız yerə tutulub, heç bir günahları yoxdur. 2 ildə yeganənin badına boş-boşuna orada oturublar türmədə. Biri Qaradağda, biri Bakıda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.